Əziz izləyicilərim, sizləri salamlayıram. Gəlin, ekranda gördüyümüz məhsulu birlikdə sınayaq və görək doğrudan da eyni effekti verirmi? Mən hazıram. Siz də hazırsınızsa, buyuraq. Bəli, belə bir məhsuldur. Üz köpüyü adlanır. Bio Agua üz köpüyü. Gəlin, birlikdə açar, kəsi ilə tanış olaq. 100 qramdır. Bu görə qablaşdırılır. 50 gramı var üstündə. Üzərində belə qaşığı var idi. Baxın, belə bir üzərində belə bir qaşığı var. Və bu cürə palçıq şəklindədir. Qeyd olunur ki, bu məhsulu istifadə edən zaman qapağını çox açıq saxlamayaq. Nə üçün? Onu mən sizə ətraflı deyəcəm. Bu məhsul oksigenlə qarışanda şişməyə başlayır. İndi biz istifadə edən zaman görəcəyik. Təmiz üzə, makyajsız üzə istifadə olunur. Qaşığını götürürük. Məhsuldan götürürük. Və tez bir şəkildə üz dərisinə çəkirik. Hər istifadə etdikcə qapağını yenidən bərk edirik ki, hava keçməsin. Qapağını möhkəm bərkitmək lazımdır. Beləcə yaxından baxırıq hansı yerdə boş yer qalıb. Artıq qaşığın ucunda belə havalanmağa başladı. Qeyd etmək istəyirəm ki, bu məhsul oksigenlə qarışanda köpüklənməyə başlayır. İndi biz bir 5 dəqiqə gözləyəcəyik. Üzümüzdə bu köpüklənəcək. Köpükləndikdən sonra bir balaca masaj edəcəyik. Gözləyirik. Yaxından göstərim. Baxın, artıq köpüklənməyə başlayır. Bu nə üçündür? Üzdə olan nəsamələri daraldır, qara nöqtələri çıxardır, üz dərisini təmizləyir, havalandırır və dərinin dartılmasına səbəb olur. Göz ətrafına əlbəttə ki, istifadə etmirik. Mən sizinlə canlı, yəni ki, videonu dayandırmadan bu formada 5 dəqiqə gözləyəcəm. Lakin videonu dayandırmayacağım, amma tezləşdirəcəm. Üzümüz çox belə qəribə formaya düşür. Bilməli görsəm. Videonu kəsməyəcəm, lakin tezləşdirəcəm ki, yəni vaxt irəli tez gəlsin, 5 dəqiqə izləmək məcburiyyətində qalmasın. Nələr hiss edirəm, onu sizinlə bölüşmək istəyirəm. Üzlərimdə qıçılanma hiss edirəm, qaşınma hiss edirəm. Amma qəti toxunmaq olmaz. Hiss edirsən ki, sanki üzündən nəsə axır. Amma yenə bunu da toxunmaq olmaz. Sadəcə olaraq, əgər dodağınız tərəfə gəlirsə, nə rahatsızsa, bir salfetka ilə silə bilərsiniz. Bəs falan.
3 dəqiqəmiz keçdi. Bu məhsulu kimə satmışıq, çox tərifləyir, çox bəyənir. İstifadə edən adamların hər biri çox yaxşı effektli olduğunu deyir. Ona görə də mən də sizinlə birlikdə sınamaq istədim, təcrübədən keçirdim, sizə daha dəqiq demək istədim. Və sizinlə birlikdə görək, birlikdə təcrübədən keçirdək. Belə baxanda üz dərisinin hər tərəfinə çəkilməmiş kimi görsənir. Ona görə də biz indi 5 dəqiqə tamam olduqdan sonra yenidən əlimizlə bunu masaj edəndə hər yana yayılacaq. Belə, bizim 5 dəqiqəmiz tamam oldu. Əlimizlə barmaqlarımız vasitəsilə, barmaqların ucu vasitəsilə masaj edirik. Yayaraq. Dərin, çox qaşınır. Necə qeyd etmişdik? Ön tərəfdən arxa tərəfə masaj. O birisi videolarımızda qeyd etmişdik. Ön tərəfdən arxa tərəfə. Dəri irəli gələndə qırışır. Amma arxaya getməlidir ki, qırışmasın. Daha da bayıldı. Bayılacağım. Üst yerdən hədik qarın. Daha da ödümləyik. Konu biraz da göstəririk. Və üzü yumağı. Adi ılıq, yəni isti yox, bir balaca. Sub soyuq da yox, yəni çox soyuq da yox, bir balaca ılıq formada üzlərimizi bolluca suyla yuyuruq. Yenə görürsünüz, köpüklənir. 1, 2, 3, 4 Üzümüzə bolluca suyla yuduq. Etiraf etmək istəyirəm ki, çox çətinliklə. Çətin yox, yəni biraz uzun üzdən yuyulur. Yəni bir balaca uzun yuyulur. Sub eləcəm. Qurduruq. Oturuq, yəni üzü qeyd etmişəm. Ötən demək olar, yəni resmə yox. Oturuq. Üzərimizə yaxından baxaq. Mən nələr hiss etdim? Hiss etdim ki, sanki üzümdə çoxdandan olan, belə deyək, sanki çoxdandan üzümü yumamışam. Amma indi yumuşam. Yəni, belə bir his yarandı. Üzümü sanki çoxdan yumamışdım. İndi yudum və dərim açıldı. Belə bir hiss oldu. Əlbəttə ki, yuyuruq üzümüzü. Sadəcə olaraq, yəni hissi deyirəm, dərim açıldı, yumuşaldı. Xüsusən bu məhsul yağlı üz dərisinə daha məsləhətlidir. Yağın təmizlənməsi, yağ ifrazlarının, dərinin, məsamələrin, yəni deşiklər belə deyək, loru dildə, onlardan təmizlənməsi üçün daha effektlidir. Ona görə də dəridə, yağlı dəridə bu daha effektli olur. Məndə düzdür, yağlı dəri sayılmır, qarışıq dəri sayılır, amma üzüm gün ərzində yağlanır və məsamələr örtülür. Ona görə də bu çox məsləhətlidir qarışıq və yağlı dərilər üçün. Daha məsləhətlidir. Əlbəttə ki, bütün növ dərilər istifadə edə bilər. Lakin qarışıq və yağlı dərilər üçün gün ərzində dəriniz yağ ifraz edirsə, bu çox yaxşıdır. Həftədə 2-3 dəfə bu məhsuldan istifadə edirsiniz və məsləhətdir ki, davamiyyətli istifadə etsəz, böyük nəticəsini görəcəksiniz. Biz bugün sizinlə birlikdə ilk dəfə birinci günü sınadıq. Birinci dəfə sınadıq. Növbəti nəticələri də sizinlə bölüşməyə çalışacağım. Davamiyyətli istifadə etdikdən sonra sizinlə bölüşməyə çalışacağım. Və əgər istəyirsinizsə bu məhsuldan sifariş vermək, ekranda gördüyünüz nömrə ilə əlaqə saxlayın, sifariş verin. Bir daha qeyd edirəm. Əlavə suallarınız varsa, bu məhsul haqqında təcrübəniz varsa və yaxud başqa bir fikir, məlumat əldə etmək istəyirsinizsə, əlbəttə ki, videonun altında rəy bölməsinə yazın. Çox xahiş edirəm. Hansısa bir sadə suallar üçün WhatsApp nömrəsinə deyil, rəy bölməsinə yazın. Çünki nə üçün? Çünki istifadə edən hər bir kəs, izləyən hər bir kəs sizin suallarınızı da görə bilər. Onlar da cavablardan bilik məlumat əldə edə bilər və eləcə də rəy bölməsində hansısa bir izləyicilər sizin suallarınıza da dəstək olaraq öz təcrübələrindən bölüşə bilər. Ona görə rəy bölməsini oxumağa çalışın, suallar verməyə çalışın, öz təcrübənizi bölüşməyə çalışın. Amma WhatsApp nömrəsinə isə sifarişlər və çatdırılma haqqında müraciət edə bilərsiniz, suallarınızı verə bilərsiniz və sizə həmişə cavab verməyə hazırıq. Nə üçün mən bunu qeyd etdim? Çünki bəzən olur, müştərilər başqa bir yerdən məhsulu alırlar və heç bilmirəm o məhsul nə məhsuldur, mən onu görmürəm, sadəcə o zəng vurub deyirlər ki, bu məhsulu necə istifadə edək və yaxud da başqa bir yerdən məhsul alırlar, üzərini oxumurlar, aldığı insanlardan məlumat almırlar, onu necə istifadə etməyi səhv istifadə edirlər və bunun nəticəsində də problemləri yaranır. Bunun əlbəttə ki, günahkarı hər kəs özüdür, məhsul alan zaman məlumat almalıdır və yaxud üzərində məhsul məlumatı oxumalıdır. Belə, sifariş üçün əlbəttə ki, sizləri gözləyirik. Buyurun, sifariş verin, sağlam olun, gözəl olun. Allah amanında qalın.